Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının 90-cı yubiley mövsümü daha bir yubileylə əlamətdardır. Teatrın aktyoru, əməkdar mədəniyyət işçisi Aslan Fətullayev doğum gününü balaca tamaşaçılarla bir yerdə keçirdi. Daha ətraflı əməkdaşımız Ülviyə Heydarovanın reportajında. 90 yaşlı Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrı bu dəfə də balaca tamaşaçılarını öz başından topladı. Amma bu dəfəki tamaşanın xüsusi səbəbi var. Bu nə səbəbidir, onu birazdan biləcəyik. Aktyor Aslan Fətullayev balaca tamaşaçılarını sevindirməyə tələsir. Öz sevinç içindədir. Niyə də yox, axı o doğum günü sadiq tamaşaçılar ilə bir yerdə keçirir. Deyir ki, sevdiyi sənəti onun yaşını unutdurub. 65 yaş nə vaxt gəldi bilmədik. Bu da yəqin ki, çoxu teatrda günlərini keçirməyi, cəmatın içində olmağı, şən əhval ruhiyyə bu mən yaşadım. 7 yaşından səhnədəyəm və kukla teatrı həqiqi mənə də mən üçün çox əzizdir. Mən uşaqlarımla işləməyi çox xoşlayıram. Uşaqlar mənim əzizlərimdir. Ömrünü körpələrin təbəssümünə həsr edən sənətkar teatrda, kinoda, televiziya filmlərində bir-birindən maraqlı xarakterlər yaradıb. Mus filmin çəkdiyi Oğlan və Maral filmində fotoreportyor, Azərbaycan filmin istehsal etdiyi Cin mikrorayonda filmində Kiçik Cin, Papağda Papağçının dostu, Qorxma mən səninləyəm də İvan, Qətl gündə zindanban obrazlarını canlandıran sənətkar vaxtı ilə Akademik Milli Dram Teatrında da çalışıb. O, 15 ildir ki, Azərbaycan Dövlət Kukla Teatrında kukla personajlarına ruh verir. Bundan sonra da istər təqaüddə olum, istər olmayım, mən böyük həvəslə gələm kukla teatrında uşaqlarıma qulluq eləyəcəyim uşaqlarımıza. Mən çox sevinirəm ki, belə bir kollektivdə olmuşam, belə bir kollektivdə işləyirəm və 65 illik yubileymə qeyd elədilər, 2 gün bundan qabaq da qeyd edilir və Sumqayıt şəhərində böyük bir tədənə ilə. Bu gün də mənim bu doğma teatrımda mən sevinirəm və məni gənc saxlayan da bunlardır. Məşhur uşaq yazıçısı Mirmehdi Seyidzadənin Cırtdan mənzum nağıl piyesi əsasında yazıçı dramaturq Rəhman Əlizadənin səhnələşdirdiyi eyni adlı tamaşanın quruluşçu rejissoru Qurban Mənsumov, quruluşçu rəssamı Rəvanə Yaqubova, bəstəkarı Oktay Zülfüqarovdur. Tamaşanın əsas obrazlarından biri də ifritdir ki, onun da Aslan Fətullayev sevə-sevə ifa edir. Teatrın direktor Rəşad Əhmədzadə deyir ki, aktyor bütün ömrünü Azərbaycan mədəniyyətinə həsr edib. Aslan müəllim demək olar ki, bütün ömrünü Azərbaycan mədəniyyətinə, incəsənətinə sərf edib. Yəni təsəvvürcə gətirin, Lerikin bir kəndində dünyaya göz açan uşaq artıq 7 yaşından kəndin mədəniyyət evində belə deyək, tamaşalarda iştirak etməyə başlayıb və bugünə qədər də səhnədədir. Belə fikirləşirəm ki, inşallah hələ uzun illər səhnədə olacaq. Dövlətimiz də onun fəaliyyətinə yüksək qiymət verib. Belə ki, Aslan müəllim əməkdar mədəniyyət işçisidir, fəxri mədəniyyət işçisidir. Aktyorun sənət dostları da təbriklərə qoşulur. Uzun illərdir mən oyunla işləyirəm. Tərəf müqavili olmuşuq. Məktəbatda handbal oynayıb, mən sənəmə oynamışam. Sonra Ələddində oynayıb, mən də ananı oynamışam. Bir çox tamaşalarda ona tərəf müqavili olmuşuq. Çox yaxşı insandır. Təbrik eləyirəm. Allah can sağlığı versin, uzun ömür. Bugün Cırtdan tamaşası oldu və biz o tamaşada Aslan Fətullayevlə, Aslan müəllimlə tərəf müqavili idik. Qocaman aktyorlardandır, nə deyə bilərəm. 65 illik bugün tamam olur. Çox istedadlı, əvəz olunmaz bir sənətkardır. Tamaşadan sonra teatrın direktoru, əməkdar mədəniyyət işçisi Rəşad Əhmədzadə aktyorun yaradıcılığı rolları haqqında danışdı. Onun teatr, mədəniyyət sahəsindəki xidmətlərindən söz açdı. Aktyor Aslan Fətullayev teatr sahəsindəki fəaliyyətinə görə fəxri fərmanla təltif olundu. Ülviyə Heydərova, Urfan Əliyev, Mədəniyyət Xəbərləri.